Əzəli torpaqlarımızda quruculuq işləri sürətlə irəliləyir. Ağdamda geniş miqyaslı tikinti və bərpa işləri həyata keçirilir. Şəhərin və kəndlərin sürətli bərpası ilə yanaşı, burada yaşayacaq sakinlər üçün müasir infrastruktur yaradılır. Keçmiş məcburi köçkünlərin öz doğma yurtlarına qayıtması üçün hər cür şərait təmin edilir. Gündəm Xəbər ATV xəbərə istinadən məlumat verir ki, yenidən qurulan Ağdam şəhəri ilə yanaşı, kəndlərin də tikintisi davam edir. Böyük qayıdış proqramı çərçivəsində Sarıcalı, Kəngərli və Xıdırlı kəndlərində geniş miqyaslı tikinti və quruculuq işləri aparılır. İnfrastruktur layihələri həyata keçirilir. Bu kəndlərdə tikinti işləri artıq son mərhələyə çatıb. Xıdırlı kəndində 719, Sarıcalıda 200, Kəngərlidə isə 292 fərdi evin tikintisi tamamlanmaq üzrədir. Eyni zamanda burada emalatxanalar, icma mərkəzləri, çox funksiyalı binalar, məktəblər, bağçalar və kənd bazarlarının tikintisi də başa çatmaq üzrədir. Qeyd eləyək ki, 2025-ci ilin sonuna qədər Ağdamda 10 minə yaxın əhalinin məskunlaşması nəzərdə tutulur.